Dərsliklərin əldə edilməsi ilə bağlı valideynlərə müraciət edilib. APA xəbər verir ki, bu barədə məktəbəqədər və ümumi təhsil üzrə Dövlət Agentliyi məlumat yayıb. Bildirilib ki, yeni tədris ilinin başlamasına az qalıb. Stad. Bu məqsədlə yerli təhsili idarəetmə orqanlarına dərsliklərin təhsil müəssisələrinə paylanması ilə bağlı müvafiq tapşırıqlar verilib. Tədris ili başlamadan valideynlərdən övladlarının təhsil aldığı müəssisələrə yaxınlaşaraq dərslikləri məsul şəxslərdən təhvil almaları xahiş olunur. Statın sonu. Dərsliklərin vaxtında əldə olunması tədrisin səmərəli və fasiləsiz davam etməsi üçün vacibdir. Valideynlər dərsliklərin təhvil alınması üçün müvafiq təhsil müəssisələri ilə əlaqə saxlayaraq proseslə bağlı əlavə məlumat əldə edə bilərlər deyə müraciətdə qeyd edilib.